12 il qüsursuz xidmət, 12 il vətən keşiyində. Kapitan Şirbala Hüseyin Balaoğlu Hüseynov. Sentyabrın 27-sində başlanan vətən müharibəsində iştirak edən igidimiz Füzuli Cəbrayıl istiqamətində gedən döyüşlərdə xüsusi şücaət göstərib. Şirbala Hüseynov Cəbrayılın Rüzgar kəndini azad etdikdən sonra oktyabrın 1-də şəhid olur. Ayın 30-u zəng elədi mənə danışdı, çoxdan da danışmırdı. Danışdı, dedi yaxşı olacaq inşallah. Sonra 30-dan sonra əlaqə saxlamadı. Uşaq vaxtından hərbiçi olmaq istəyirdi. Hərbi hissə var evimizin yanında, burada. O vaxtdan hələ məktəb vaxtından da elə deyirdi ki, həmişə elə böyüyüm, hərbiçi olacağım. Oğlumla fəxr edirəm mənim bu cürünə. Torpağınızı sevən, vətəninizi sevən oğlum. Oğlum var, fəxr edirəm oğlumla. Ayın 30-unda atası ilə əlaqə saxlayıb. Fikir eləməyin, hər şey yaxşı olacaq. Allah qoysa torpaqlarımızı alıb geriyə. Qaydacaq. O müharibə vaxtı döyüş yoldaşlarını xilas edib. Birinci 27-ci Şirbalanın ərəbçi BMP-sinə vurmuşdular. O özünü itirməmişdi. Belə deyək də, hələ çıxmışdır BMP-nin içindən gülə-gülə demişdi uşaqlara ki, gördüyüz, biz heç nə olmadı. Bunların bizə gücü çatmaz. Sonra o BMP-nin içində 3 nəfər maxı qalmışdı, onun işçiləri var idi. Onları çıxartmışdı BMP-nin içindən. Orada elə bir yer var ki, deyir, o yerə, həmin yerə deyir, gedib dala qayıtmaq deyir, qeyri mümkün idi. Amma deyir, Şirbala deyir, öz getdi deyir, ora deyir. Oranı elə bir ki, orada bir yol olub, o yolu sırf Şirbalanın bölüyünə tapışırmışdılar ki, o yolu açmağa. O qəhrəmanlıq göstərmişdi, o yolu açmışdı ki, o yoldan texnikalar girsin. Şəhidimizin iki arzusu var idi. Qarabağın azad olunması və ata olmaq. Xəyalları, arzuları çox idi. Ən böyük arzusu birinci torpaqlarımızın azad edilməsi idi. Allaha şükür, Ali Baş Komandanın əmri ilə o arzusu yerinə yetdi. Ən böyük arzusu da ikincisi ata olmaq idi. Amma bu arzusu yerinə yetmədi. Kapitan Şirbala Hüseyin Balaoğlu Hüseynov ölümündən sonra vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.